Uşaqlar, bugün bizimlə adi kəsilərin toplanması və çıxılması mövzusundan variant A-nı edəcək. Bugünkü gəlin sualdan başlayaq. Birinci sualda deyilir. 4-də 3, 6-da 5 və 2-də 1 cəmini hesablayın. Uşaqlar, bunların cəmini hesablamaq üçün biz məxrəclərini 12-yə bərabərləşdiririk. Və onların məxrəclərini 12-yə bərabərləşdirdikdə 12-də 20 cavabını alırıq. Doğru cavabımız oldu uşaqlar, burada D variantı. Keçəyin o birisi çalışmaya. İkinci çalışmada deyilir. Həmin bu ifadənin qiymətini hesablayın. Uşaqlar, biz bu ifadənin məxrəclərini 28-ə yuvarlaqlaşdıracaq. Bunlar da fərqini tapsaq, biz 28-i 7, yəni 4-də 1 kəsimini almış olarıq. Doğru cavab B. Uşaqlar, gəlin keçən 13-ün çalışmaya. 13-ün çalışmada deyilir. Həmin bu ədədlərin cəmini hesablayın. 5 üzəri gəl, 4 tam 3-də 1. Bunların cəmi edəcək 9 tam 3-də 1. Üçüncü oldu, cavab D variantı. Keçən 4-cü, 8-dən 2 tam 8-də 5-i çıxdıqda, əvvəlcə 7 tam 8-də 8-dən çıxacaq 2 tam 8-də 5-i edəcək 5 tam 8-də 3. 4-cü də oldu A variantı. Keçəyin 5-ciyə. 5-ci çalışmada deyilir. Bu ədədlərin cəmini hesablayın. 8 tam 6-da 3 üzərinə 5 tam 6-da 1 gəlir. Edəcək neçə? 13 tam 6-da 4. 13 tam 6-da 4 də ixtisara versə edəcək 13 tam 3-də 2. 5-ci də oldu cavab B variantı. Keçəyin 6-cı çalışmaya. 6-cı çalışmada deyilir. 2 tam 10-da 3 üstə gəl, 5 tam 5-də 2 çıxasın, 1 tam 15-də 4. Bunların məxrəcini 30-a bərabərləşdirəcək. 6-cı da deməli, şöyle biz bunu bərabərləşdirdikdə 2 tam 30-da 9-un üzərinə, 5 tam 30-da 12-ni, ondan da çıxacaq 1 tam 30-da 8-i, yəni 6 tam 30-da 13. Yəni cavab A variantı. Keçdi 7-ciyə. Birinci gün mağazaya getirilən malın 7-də 3-ünü, 2-ci gün 8-də 3-ünü satdılar. 2 günə malın hansı hissəsi satıldı? Şurada biz bunun məxrəclərini 56-ya bərabərləşdirəcək. 7-də 3 bərabərdir neçəyə? 56-da 21-ə. Cəmi edir 56-da. Üstə gəl 56-da 21 üstə gəl 56-da 21. Cəmi edir 56-da 45. Uşaqlar, doğru cavabımız oldu bu da C variantı. 56-da 45. Keçəyin 8-ci. Şən və hazır cavablar klubu üçün, çıxışı üçün 5 tam 6-da 5 saat vaxt sərf etdilər. Onlar bu vaxtın 1 tam 3-də 1 saatini yolda oldular. Şəhərdən çıxışın neçə saat davam etmişdi? Doğru deyil, uşaqlar. Burada bizim doğru cavabımız oldu. 4 tam, yəni uşaqlar biz bunu 1 tam 3-də 1-i məxrəcini 6-ya bərabərləşdirəcək. Edəcək 1 tam 6-da 2, 5 tam 6-da 5-dən də 1 tam 6-da 2-ni çıxacaq. Edəcək neçəyə? 4 tam 6-da 3-ə. O da ixtisara versək 4 tam 2-də 1 cavabı almış olarıq. Cavabımız 4 tam 2-də 1. Keçəyin 9-cu çəlləkdə. 2 çəlləkdə 20 tam 2-də 1 litr maye var. 1-ci çəlləkdə mayenin miqdarı 8-dən 1-də 2 litr. 2-ci çəlləkdə isə mayenin miqdarı 1-ci çəlləkdəkindən nə qədər çoxdur? Doğru deyil, uşaqlar. 9-da 1-ci çəlləkdə 8 tam 10-da 4 olacaq. 2-ci çəlləkdə isə 12 tam 10-da 1 olacaq. Deməli, uşaqlar, biz bunları fərqini tapsaq, yəni 12 tam 10-da 1-dən 8 tam 10-da 4-ü çıxsaq, edəcək 3 tam 10-da 7. Yəni bu da 3 tam 10-da 7 onluq kəsir kimi olacaq. 3,7. Keçəyin 10-cu çalışma. Uyğunluğu müəyyən edin. Gəlin uşaqlar, müəyyən edək. Əvvəlcə A-nın cəmlərini tapaq. Birincidə olacaq D variantı. Cəmi 5 tam 12-yə 12-də 1-ə bərabərdir. 2. Məxrəcləri 30 olanlar istəyir. 2 olacaq A və B. Məxrəcləri A və daha doğrusu uşaqlar A və C. Doğrusu bundan bunu, yəni 1 tam 5-də 4 tam 6-da 1-dən 1 tam 5-də 2-nə çıxanda 2 tam 30-də 23 qalır. 29 deyil. Üçüncüdə isə uşaqlar bizim doğru cavabımız olacaq B və E. B, üçüncüdə də oldu B və E. B ilə uşaqlar bizim doğru cavabımız oldu 1-ə 1-D, 2-yə A və C, 3-ə də oldu B və E. Uşaqlar,